Bugün saat 10 radələrində Mingəçevirdə iki nəfərin xəsarət alması ilə nəticələnən yol nəqliyyat hadisəsi baş verib. Hadisə şəhərin Heydər Əliyev prospektində qeydə alınıb. Şəhər sakini Zahar Vaqifoğlu Rəhimovun idarə etdiyi Vaz 2112 və Tural Mustafaoğlu Kərimovun idarə etdiyi Qaz 31-10 markalı minik avtomobilləri toqquşub. Hadisə zamanı hər iki avtomobilin sürücüsü yaralanıb. Onlar Mingəçevir şəhər mərkəzi xəstəxanasına yerləşdiriliblər. Vaz 2112-nin sürücüsü Zaur Rəhimovun vəziyyəti ağır olduğundan o xəstəxananın reanimasiya şöbəsinə yerləşdirilib. Qəza zamanı avtomobillərə də ciddi ziyan dəyib. Faktla bağlı Mingəçevir şəhər polis şöbəsində araşdırma aparılır. Bugün saat 11:35 radələrində Mingəçevir şəhər sakini Kərimov Tural Mustafaoğlu 1982-ci təvəllüdlü Naxçıvan küçəsi 48/1 mənzil 42-də yaşayan gətirilmişdir avtonəqliyyat qəzasından sonra. Xəstəyə lazım olan tədbirlər görülübdür, müayinə və müalicə olunubdur, davam olunduq müalicəsi də. Diaqnozda qapalı kəllə beyin travması, bədənin çoxsaylı əzik və sıyrıqları. Hal-hazırda xəstə stasionar müalicəsindədir.